Və ən önəmlisi, yeraltı Battle Rap Çempionatına öz möhtəşəm bitləri ilə rəng qatan Murad Abbaslı. Murad Pika DJ və beatmaker olmaqla yanaşı müxtəlif musiqi alətlərində də ifa edib. Bir çox rock, caz və blues qruplarının aparıcı üzvü olub. Ən böyük arzusu isə rockstar olmaq idi. Pika həmçinin 2-ci Qarabağ müharibəsi veteranı idi və 2 medal ilə təltif edilmişdi. Avqust ayında caz festivalından yeni qayıdan Pika 27 yaşında qəfil dünyasını dəyişdi. Pika biti ver! Pika bir daha biti verə bilməyəcək, ancaq bizə buraxdığı bəstələri və ifaları ilə daim ən gözəl xatirələrimizdə yaşayacaq.